Mən Sədaqət Bingəçevi şəhərində yaşayıram. Sədaqət xanım, müraciətiniz nə ilə bağlıdır? Müraciətimiz oğlumun şəhid olmağı ilə bərabərdir. O 3 ayın 2002-ci ildən kommunal xidmətlərdən. Neçənci ildə gedib hərbi xidmətə? 96-da, oktyabrın 3-ündə gedib, yanvarın 10-unda xəbər çıxıbdı. Ki, oğlumuz şəhid olub. Və gətirdilər Mingəçevir şəhidlərə icra hakimiyyətinin əli ilə, cəmaatın əli ilə, bütün el oban əli ilə gətirdilər şəhidlərə dəfn elədilər. Bəli. Mən də bir qürur kimi fəxr eləm ki, mənim oğlum şəhid olub. 3 ayın saldatı olsa da şəhidlərə dəfn olundu. Dəfn olunandan sonra da kommunal xidmətlərdən, ondan sonra evdən... Ölkə başçısının göstərdiyi qanunları. Prezidentimizin Ulu Heydər Əliyevin qərarından göstərilən qanunlardan, kommunal xidmətlərdən azad olduq. Bundan sonra bir müddətdən sonra bizə xəbər gəldi ki, sizin nə qədər evlərə kommunal xidmətləriniz var. Bəs nədən olubdur? Bəs nədən olub? Mən də bir sual verdim ki, biz şəhid ailəsiyik, oğlum şəhiddir, o işlərdən azadıq. Dedi, yox, indi devlətin qanunu belədir. Nədir? Qanun nədir? Qanundur ki, ataya, anaya pul verirlər. Sizə o dokumentiniz səhvdir, sizə düşmür. Nədir səhv? Səhvlik odur ki, dedi ki, ölümdə xidməti vəzifəsini yerinə yetirərkən xəstəlik sözü olmamalıdır. İndi nədir? Baxsın, oğlu Şəhidlər Xiyabanı və Şəhidlər Məzarlığında burada uyuyur. İndi nə deyirlər? Sizin deyirlər ki, şəhidlik statusunuz yoxdur. Deyir, şəhidlik statusun yoxdur, sana düşmür, gedib sözlə. Mən də orada deyirəm ki, bu şəhid xəstəsi aparmayıdın. Bakının qospitalından keçib, Mingəçevirin qospitalından keçib. Xəstəyi də aparmayıdın. O sapoğu geyinib, o formanı geyinib Tərtərin qospitalından gəlibdir. Niyə vermirsiniz onu? Bəşiddə yox şey. Lazım deyilsə, şəhidlərə dəfin olunmayıdı. Aparardım, asas Mingəçevir kəndən qəbristanına ona basardım. Özümüz Gədəbəli aparardım, Gədəbəyə bastırardım. Və niyə yatsın burada? Mən də bir ana kimi öz sözlərimi demək istəyirəm ki, mənim oğlumun borcunu nədir? Borcunu niyə yetirmirsiniz? Yerinə yetirmirsiniz? Əvəzinə? Belə. Yəni ki, Şəhidlər Xiyabanında dəfn olunubdur. Hə. 96-cı ildə 97-ci yanvar ayının 10-unda şəhid olubdur. Hə, 14-ündə dəfn olunubdur, yerə qoyulubdur. Dəfn olunub. Yəni, bir müddət sonra sizə, siz bilmirsiniz ki, artıq kommunal borçlar yığılıb və kommunal borçlar nədən yığılıb deyə bilər ki, siz artıq şəhid ailəsi deyilsiniz. Bəli. Və siz hara müraciət etdiniz ki, bəs bu şəhid, mənə görə mən oğlum şəhidli statusu? Buranın icra hakimiyyətinə yox, Müdafiə Nazirliyinin yanına getdik, Bakıya məktub yazdıq, oradan da gəldi ki, sizə düşmür. Niyə? Niyə düşmür? Ona görə düşmür ki, siz dedi, o dedi, xəstəlik sözü var, onu deyirəm. O xəstəlikdən həlak olubdur. O xəstəlik sözünə görə sizə düşmür. Ona o xəstəlik yazılmamalıydı. İndi bu oğlunuza bu şəhidlik statusu bərpa olunmasa, nə etmək istəyirsiniz? Onu etmək istəyirəm ki, mən onu buradan çıxardım, onu da atasını aparıb qəbrinin yanına bastıracağım. Mingəçevir kəndində şəhid qəbri sandığından çıxardacağım, atasının yanına bastıracağım. Hə, qoymaq istəmirəm, çıxardacağım buradan. Hamıya da yazılıb məlum edəcəm ki, mənim oğlum şəhid də ölsə, qoy şəhidlərdə niyə uyusun? Hamı da elə bilir ki, mən dünyanın pulunu alıram, varını alıram, dövlətini alıram. Neyirəm, nəyimə lazım? Qoy atasının yanında uyusun, atasının yanında yatsın. Yəni, yenidən sizin bu işə baxılmağını və oğlunuz talihin yenidən şəhidlik statusunun bərpa olunmağını istəyirsiniz. Əks halda məzarını atasının yanına daşımaq istəyirsiniz. Bəli, bəli. Bəli, elə eləmək istəyirəm. Bu haqda bax, bir ana kimi, bir şəhid anası kimi, kimə müraciət etmək istəyirsiniz? Mən Mehriban xanıma müraciət edirəm ki, o da anadır. Mən də anayam. İstəyirəm ki, mənim oğlumun haqqı yerdə qalmasın. 3 ayın saldatı olubdur. Vətən oğlunda şəhid olubdur. Vətən oğlunda şəhid olubdur. Bu xəstəyi də aparmayıdılar. Şəhid olubdur, şəhidlərə basırılıbdır. Şəhid kitabında, Mingəçevirin şəhid kitabında adı çıxıbdır. Bəli, kitabda da adı var. Amma şəhidlərin bir dənə işindən mən istifadə edirəm. Atası da o oğlan uğrunda xəstə oldu, rəhmətə getir. Nümunəsi qalıbdır mı şəhidi? Subay olubdur. Yox, 3 ayın saldatı olubdur. Subay olubdur. Ata, onun ucubatına ata xəstəlik tapdı, rəhmətə getdi. Ana da indi şəkər xəstəsidir, təzikli adamam. Mən heç bir şeyi, heç nə eləyə bilmirəm o uşağın adından, özündən.
Mən istəyirəm ki, prezident ona Mehriban xanıma mənə bir şəhid anası kimi bir köməklik eləsinlər. Oğlumun şəhidlik statusunu yerinə yetirmək üçün mənə köməklik eləsinlər. Xahiş eləyirəm. Prezidentimiz İlham Əliyevdən, yoldaşı Mehriban xanımdan bir ana kimi, mən də bir anayam, bir yetim anayam, bana da köməklik eləsinlər. Mənim balamın qanı yerdə qalmasın. Hara gedirəm, bana bir söz demirlər. Hamı elə bilir, mən dünyanı alıram. Mən də köməklik eləyim.